Tovuz rayonu Dondar Quşçu kənd sakini azyaşlı Nərmin Quliyevanı öldürməkdə ittiham olunan İlkin Süleymanovun məhkəmə prosesləri davam edir. Növbəti proses iyun ayının 30-unda Gəncə Ağır Cinayətlər Məhkəməsində baş tutub. Məhkəmənin önünə 100-ə yaxın kənd sakini toplaşıb. Prosesin yekunlaşmağı ilə Nərmin Quliyevanın yaxınlarının söyüş və təhqirlərinin başlaması bir olub. Onlar İlkin Süleymanovun günahkar olduğunu, bu barədə dövlət qurumlarının onlara məlumat verdiklərini deyiblər. Əlavə olaraq qeyd edək ki, Nərmin Quliyevanın yaxınları bu kadrların müəllifi jurnalist Fərid İmranın da fəaliyyətinə süni əngəllər yaradırlar. Jurnalist deyir ki, hər məhkəmə prosesində o təhqir olunur. Sen bana yakın gelme. Yakın gelme bana. Yakın gelme bana. Polis. Bildiğiniz kimi İlkin Süleymanovun məhkəmə prosesləri davam edir. Növbəti proses avqust ayının 13-ünə təyin edilib. İlkin Süleymanovun istər Bakıda, istərsə də Gəncə Ağır Cinayətlər Məhkəməsində olan bütün məhkəmələrində iştirak eləmişəm, dəfələrlə proseslərə qatılmışam, müşahidələrimi aparmışam, reportajlarımı hazırlamışam. Lakin Gəncə Ağır Cinayətlər Məhkəməsində hər dəfə həm bir şoyla, həm bir təhdidlə qarşılaşıram. Məsələ bundan ibarətdir ki, İlkin Süleymanovun Gəncə Ağır Cinayətlər Məhkəməsində ilk dəfə prosesi başlayan zaman Nərmin Quliyevanın yaxınları məni tanıdılar və mənim çalışdığım kanalın, yəni kanalı 13-ün qərəzli olduğunu bildirdilər, hətta onun yaxınları mənim üzərimə hücum çəkdilər. Sadəcə mən azyaşlı Nərmin Quliyevanın belə deyim, qətlinə təəssüf hissi keçirdiyim üçün və bir qədər də azyaşlı uşağı gözümün önünə gətirərək məsələni elə də istismayləşdirməmişəm.
Onlar iç məhkəmə prosesində, yəni Nərmin Quliyevanın yaxınları iç məhkəmə prosesində təkidlə tələb edirlər ki, mən zala buraxılmayım, hətta mənim üzərimə hücum da çəkdilər məhkəmə işçilərinə və onların belə deyim, həm polis əməkdaşına, həm digər katibinə dəfələrlə təhdid etdilər, təkid etdilər ki, mənim zala buraxılmağımın qarşısı alınsın, lakin mən minnətdaram məhkəmə işçilərinə və ərazidə xidmət edən polislərə ki, onlar mənim həm təhlükəsizliyimi qorudular, həm də məhkəmə prosesində iştirakımı təmin etdilər. Hər dəfə, yəni hər məhkəmə prosesində, yəni bu şoularla, bu təhdidlərlə qarşılaşırıq. Tək mən yox, digər həmkarlarım da və maraqlı tərəfi budur ki, Nərmin Quliyevanın yaxınları cinayətkarın tapılmasında deyil, jurnalistlərin zala buraxılmamasında maraqlıdırlar. Çünki Nərmin Quliyevanın atası Şərif Quliyevin məhkəmədə verdiyi ziddiyyətli ifadələri, istintaqda verdiyi ziddiyyətli ifadələri jurnalistlər görür, reportajlar hazırlayır. Hətta bir xeyli reportajlar, materiallar var ki, mən onları hələ istimaliləşdirməmişəm, prosesin bitməyini gözləyirəm. Deyəcəklərim bundan ibarətdir. Yəni, Nərmin Quliyevanın yaxınları hər məhkəmə prosesində təhdid edirlər. Mənim də Nərmin Quliyeva kimi yanacağımı, yandırılacağımı, öldürüləcəyimi bildirirlər. Konkret ünvan göstərmirlər kim tərəfindən olunacaq bu sifarişlər icra olunacaq. Amma yəni, bu təhdidləri eləyirlər. Onların çalışdığı budur ki, məhkəmə prosesində jurnalistlər demək iştirak eləməsin və dövlət televiziyalarından başqa heç bir müstəqil jurnalistə, heç bir müstəqil redaksiyaya onlar açıqlama vermirlər və səbəb də soruşanda bizə deyirlər ki, yuxarıdan bizə deyiblər ki, ilkin günahkardır, siz isə ilkinin xeyrini işləyirsiniz. Hətta mənim aldığım məlumatlardan biri də budur ki, bizim dost jurnalistlərdən biri, müstəqil jurnalistlərdən biri Hüsalən Nəciyevə Hürriyyət televiziyası üçün bir müsahibə almışdı Şərif Quliyevdən, onun anasından və Şərif Quliyevin həyat yoldaşından. Məndə olan məlumata görə həmin müsahibədən sonra Şərif Quliyev Tovuz rayon prokurorluğuna və Tovuz rayon polis şöbəsinə çağırılaraq təhdid olunub, onun bir də müstəqil heç bir redaksiyaya, ümumiyyətlə heç bir redaksiyaya müsahibə verməməsi tapşırılıb. Yəni baş verən proses bundan ibarətdir.